Özümü her zaman xoşbəxt sanıram. Bilirsən niyə? Ona görə ki, mən heç kimdən heç nə gözləmirəm. Gözləmək hər zaman acı gətirir. Ömür çox qısadır. Ona görə də həyatı sev. Xoşbəxt ol və gülümsə. Danışmazdan əvvəl qulaq as. Yazmazdan öncə düşün. Pulunu xərcləməzdən əvvəl onu qazan. Dua etməzdən öncə bağışla. Acı verməzdən əvvəl onu özündə hiss et. Nifrət etməzdən öncə sev. Ölməzdən əvvəlsə çalış yaşa.